Özünü bizə etkən problemli və problemsizlər, vaxtınız xeyir. Vaxtında edilən müdaxilə ölümə belə sinə gərmək mümkün olur. Sözümüzün canı var, bundan veriliş boyu xəbər tutacaqsınız. Hələlik isə başlayaq. Gecənin qaranlığında idarə etməni itirən sürücü mağazanı hədəf seçib. Maşınla mağazaya girəndən sonra hadisə yerindən yayınmaq istəsə də bu mümkün olmayıb. Sakinlər ona mane olub. Bu gecə paytaxtın Nəsimi rayonu Eldar Babayev küçəsində yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə VAZ-2104 markalı avtomobilin mağazaya çırpılması nəticəsində baş verib. Belə ki, gözlənilmədən yolun əks tərəfindən yüksək sürətlə gələn VAZ markalı avtomobil elə yol kənarındakı mağazaya çırpılıb. Xoşbəxtlikdən xəsarət alan olmasa da mağazaya ziyan dəyib. Sükan arxasında olan sürücü isə hadisə yerindən yayınmaq istəsə də sakinlər onun bu əməlinin qarşısını ala bilib. Sürücü sərxoş olduğundan o hadisənin necə olduğunu belə xatırlamırdı. Qəza baş verən zaman isə mağazada heç kim olmayıb. Pləkənin başından gördüm, gəldi, kişi də oturmuşdu burada. Fikirləşdim ki, Allah bilsin, vurdu, öldürdü, mağazinin içinə girdi. Xiyalım başa çıxıb qaçmışam. Bilirəm ki, nədir, nə deyil. Qəzarət alın, o da can yüzü, mal yüzü vurub dağıdıb. Baş verən hadisə ilə bağlı mağaza sahibi sürücüdən zərərin ödənilməsini tələb edib. Artıq bununla bağlı Nəsimi rayon polis idarəsinə də müraciət edilib. Faktla bağlı araşdırma aparılır. Araşdırmalardan sonra hadisəyə hüquqi qiymət veriləcək. Elə Bakıda baş verən quldurluq hadisəsinə də. Yasamal rayon polis idarəsindən Lentaza verilən məlumata görə Şərifzadə küçəsi 131 ünvanında yerləşən apteka 2 nəfər naməlum şəxs basqın edib. Bıçaqla silahlanmış həmin şəxslər aptekin sahibi 1960-cı il təvəllüdlü Quliyev Orucəli Kaptıq oğlunu vurublar. Onlar obyekt sahibini bıçaqladıqdan sonra aptekdə axtarış aparıblar və 220 manat pulu götürərək qaçıblar. Hazırda basqınçıların şəxsiyyətinin müəyyən edilərək saxlanılması istiqamətində iş aparılır. Bakıda vəzifəli şəxsə qarşı inanılmaz cinayət hadisəsi baş verib. Xarici ölkə vətəndaşının bank hesabından qeyri-qanuni yolla külli miqdarda pul çıxarılıb. Bu haqda polisə məlumat daxil olub. Səbər rayon polis idarəsində müraciət edən 1978-ci il təvəllüdlü Böyük Britaniya vətəndaşı James Cunningham Kennes bildirib ki, iyun-avqust aylarında onun bank hesabından xəbəri olmadan 30.000 ABŞ doları pul oğurlanıb. İnternet vasitəsilə hesabını nəzarət edən Böyük Britaniya vətəndaşı bunun hamısının müxtəlif vaxtlarda məhz Azərbaycanda naməlum şəxs və ya şəxslər tərəfindən götürüldüyünü iddia edib. Şikayətçi James Cunningham Bakıda fəaliyyət göstərən beynəlxalq şirkətlərdən birinin baş direktorunun əməliyyat işləri üzrə mavin vəzifəsində çalışır. Hazırda onun müraciət əsasında Səbər rayon polis idarəsində araşdırmalar aparılır. Davam edirik. Xaçmazın Nabran ərazisində bir nəfər dənizdə boğulub. Aynespresin bölgə müxbirinə istinadən məlumatına görə hadisə dünən baş verib. Boğularaq ölən şəxsin Xaçmaz Mərkəzi rayon xəstəxanasının travmatologiya şöbəsinin müdiri Ağayar Quliyevin oğlu olduğu məlum olub. 35 yaşında dünyasını dəyişən mərhumun özü də həkim olub. Ruslan Quliyevin meydi dünən gecə saatlarında xilas edicilər tərəfindən sudan çıxarılıb. İhtimala görə mərhum dənizdə xeyli dərinə getdiyi üçün boğulub. Ruslan Quliyev bu gün günorta saatlarında Xaçmazda dəfn ediləcək. Bakıda batmaq təhlükəsi ilə üzləşən şəxsi isə xilas etmək mümkün olub. Vaxtında müdaxilə və o ölümün əllərindən qurtulub. Paytaxt çimərliklərindən birində dənizə girərək çimmək istəyən şəxsin bu istəyi uğursuz alınıb. Nəticədə o, suda batmaq təhlükəsi ilə üzləşib. Aynis Pres xəbər verir ki, Fövqəldə Hallar Nazirliyi böhran vəziyyətində idarə etmə mərkəzinə daxil olan məlumata əsasən, Bakı şəhəri Səbai rayonunda Şıx 2 sularda xilas etmə məntəqəsinin ərazisində batmaq təhlükəsi ilə üzləşmiş bir nəfəri Fövqəldə Hallar Nazirliyinin dalğıc xilas edicilər tərəfindən xilas olunub. Əməliyyat saat 16:35-də uğurla başa çatıb. Allah şəfa versin. Nəsimi rayonu ərazisində aparılacaq tikinti narazılığa səbəb olub. Ev sahibləri sahibkarın təklifi ilə razılaşmır. Sahibkar da hər şeyi qanun çərçivəsində reallaşdırdığını deyir. Nəsimi rayonu İmran Qasımov 6 ünvanında yaşayan bir neçə ailə ərazini alan sahibkardan narazıdır. 10 il əvvəl ərazi Sədrəddin Namazov adlı sahibkar tərəfindən alınır. Ailələrin bəzilərinə pul verilib köçürülsə də digərləri ilə razılığa gəlinmir. Mələkə Allahverdiyeva deyir, iki oğlumun ailəsi ilə birgə burada yaşayırıq. İki evimiz var, amma bizə bir evin pulunu verib çıxarmaq istəyirlər. Məni allatdı, apardı alqı satqıya.
O birisi alqı satqı elədi. Bu birisi Sərancamda olanı deyir vermirəm. Bana demişdi ki, iki otaqlı ev verəcəm. Alqı satqıdan sonra vermədi. Deyir 150 kvadrata 125 min vermişəm, bəsindir deyir. Daha bir narazı şəxs Rəhna Quliyevadır. Deyir, mən ibadət əhliyəm. Odur ki, başımı soxacaq bir damım olsun, Allahıma şükür edim, oturum. Qeydiyyatımız olmasa da 18 ildir oğlumla yaşayıram. Amma indi küçədə qalmaq təhlükəsi ilə üz-üzəyik. Bax, bu insanlar, xeyrxan insan, o hamamı mənə baxdı, 93-dən. Üzə oğlum 18 yaşın içindədir, üzə oğlum əskər yola sallam. Bəs əskər anası çöldə qalıb quranlarla. İndi məhçumluq çölə. Zəngilan rayonundan məcburi köçkün olan İradə Ağayev isə şəxsi evinin taleyinin necə olacağından xəbərsizdir. 10 il əvvəl köçürmə prosesi başlananda onun evi hətta qəzalı vəziyyətə salınıb. 120 kvadratdır. Deyirsən, evimi istəmirəm, almıram. Belə sökür, tökür, bizi basır toza. Məsələ ilə bağlı Sədrəddin Namazovla da telefon əlaqəsi saxladıq. Bildirdi ki, ailələrin dediyinin hamısı ağ yalandır. Əvvəla Məlikə Allahverdiyevanın rəsmi sənədində olan sahəsinin pulunu tam ödəmişəm. O isə həyatda olan ümumi sahənin də pulunu istəyir ki, mən bunu etməyəcəm. Rəhna Quliyevaya gəlincə, onun heç bir qeydiyyatı yoxdur. Həmin yerdə kirayədə yaşayıb. Mənim həmin ailənin qarşısında heç bir öhdəliyim yoxdur. O ki, qaldı İradə Ağayevaya, onun rəsmi sənəddə 46 kvadrat metrlik evi var. Əgər istəsə, həmin evin müqabilində 2 otaqlı mənzil də ala bilərəm, mənzilin pulunu da ödəyə bilərəm. Bir sözlə, sahibkar öz təklifini bildirdi. İndi bu sövdələşmənin baş tutub tutmayacağına ailələr qərar verəcək. Belə bu saatda iç xəbərdə təqdim edəcəklərimiz bu qədər. Gün ərzində iç xəbər və növbətçinin buraxılışlarını izləməyi unutmayın. İmkan olsa, görüşərik.